Salam Halide, hər vaxtınız xeyir olsun sizi və tamaşaçıları. Yeni təqvim ilinin, yeni ilin başlaması eyni zamanda Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə təbrik edirik. Bəli, şəhərimizdə bayram havası olduqca coşquludur. Elə hazırda kadrlardan da görürsünüz ki, insanlarımız Fəvvarələr bağı istiqamətində olduqca çoxdur və buranı ziyarət edirlər. Burada insanlarımız üçün müəyyən həm uşaqlar üçün atraksiyonlar quraşdırılıb, eyni zamanda böyük insanların asudə vaxtının səmərəli təşkili məqsədi ilə əyləncəli atraksiyonlar, təamlar təqdim edilir. Elə hazırda burada sakinlərimiz şəkil çəkdirirlər şam ağacının qarşısında. Şəhərdə ab-hava necədir? Ümumiyyətlə, nə etdiniz bu günlər ərzində? Mən də Dünya Azərbaycanlılarının həmrəylik günü, bu yeni il münasibətindən xalqımızı təbrik edirəm. Bütün xalqımıza firavan günlər, ağrısız, acısız günlər, sülh, əmin-amanlıq arzulayıram. Bu əziyyətimiz, bu zəhmətimiz hamısı dəyərləndirilsin və Allahın köməkliyinlə inşallah biz xalqımızı firavanlıqla görək, sülh əmnamanlıqla görək, bu düşmənlərimizi başımızın üzərindən Allah bir qara buludları çəksin və firavan həyat yaşayaq. Biz də bu günlər öz evladımızla çıxdıq şəhərə bu gəzintiyə. Şəkillər çəkdirdik, maraqlı görüntülər var, maraqlı mənzərələr var. Xalqımızın da bütün əhvalından o duyulur ki, hamı şad, xürrəm, firavan həyat yaşayırlar və buna biz çox məmnunuq. Çox sağ olun, minnətdarıq. Balaca, bayram necədir, necə keçir? Gecək keçir. Bəyənirsən mi? Burada nə etdin sən bugün? Burada şəkil çəkdirdim, oynadıq, başqa da heç nə. Çox sağ olun, minnətdarıq. Bəli, bizim də qeyd etdiyimiz kimi, hazırda da elə kadrlardan gördüyünüz kimi şəhər sakinləri bayramı olduqca coşqulu qeyd edirlər və onu da xüsusi olaraq vurğulayaq ki, artıq 3-cü ildir ki, Şuşamızda işğaldan azad olunan torpaqlarımızda da yeni il abavası, yeni il sevinci yaşanmaqdadır və elə axşam saatları, yəni gecə saat 00:00-da həm Bakımızda, eyni zamanda Şuşamızda konsert proqramları təşkil olunacaq. Şəhər sakinlərimiz eyni zamanda da televiziya izləyən tamaşaçılarımız bu konsertləri izləyə bilərlər. Təbii ki, onu qeyd edək ki, Dünya Azərbaycanlılarının həmrəyliyi günüdür. Hər zaman həmrəy olmağa, hər zaman bir olmağa, Türk dünyasının hər zaman həmrəyliyi nümayiş etdirməyinə arzu edirik. Hələlik bizdən bu qədər. Buyurun, söz sizdədir.